44 günlük vətən müharibəsində tarixə qələbəni bizə yaşadan şəhidlərin xatirəsi hər zaman yad edilir. Onların adlarına musiqilər bəstələnir, şeirlər yazılır, abidələr ucaldılır. Vətənə son nəfəsinə dək xidmət edən Səbuhi Orucovun da xatirəsi əbədiləşdirilib. İndi onun adına olan bulağın suyu hər kəsin ürəyinə su səpəcək. Sevinirəm. Ona görə ki, bu bulaqdan hər dəfə su içəndə oğlum yad olunacaq, mənim də ürəyimə su səpiləcək. Balamın vətən sevgisini təkcə hərbi xidmətdəki geyimlərində yox, dinlədiyi musiqilərdə, baxdığı filmlərdə də görmək olardı. Şəhid Səbuhi Orucovun anası belə deyir. Əsil hərbiçi doğulmuşdu. Onu elə mən yox, hər kəs də deyirdi. Bütün komandirləri də deyirdi ki, mən hələ bu formada hərbiyə can atan adam görməmişəm. Eləcə də oldu, axıra kimi də qanını da verdi, canını da verdi. Düzdür, mənim oğlum əbədiyyətə qoşulub. Bu da elə bil ki, bir də abidəpa kompleksi. Mənim uşağımı yad eləyənlər gəlib görəcəklər. Daha da mənə düzdür, bir yandan çətin olsa da, bir yandan da qurur vericidir ki, oğlum vətən yolunda gedib. Səbuhi Orucov 1993-cü il yanvarın 20-sində Bakıda anadan olub. Heç vaxt ad gününü qeyd etməyib qanlı yanvar faciəsinə görə. Çünki onun üçün vətən uğrunda canından keçənlər hər zaman dəyərli, müqəddəs idi. Elə hərbiçi olmağı da vətənə olan sevgisindən irəli gəlirdi. Müharibə başlayan gündən də ən qaynar nöqtələrdə vuruşmuşdu. Uşaq vaxtı mən ən hündür zirvədən yıxılanda o mənə qaldırmışdı ayağa, yəni hündürdən yıxılmağa qoymamışdı. Yəni ayağa duranda da mənə demişdi ki, yerə yıxılsaydın səndən adam olmayacaqdı, yəni ələ gəlməyəcəkdi. Sən mənə hər zaman həyatı borcusan. İndi şəhid olandan sonra bilirəm ki, tək mən yox, bütün Azərbaycan ona borcudur. Yəni tək qardaşıma yox, bütün şəhidlərə, düşmənlərə, cəsurluq göstərənlərə, hamısına borcuyuq biz. Şəhidimizin döyüş yolu Cəbrayıl Qubadlı Laçından keçib. Oktyabrın 26-sında Laçın döyüşlərində şəhid olub. Bugün onun cəsurluğu, igidliyi kiçikdən böyüyə hər kəsin dillər əzbəridir. Bir mən yox, yəqin ki, bütün burada yaşayanlar hər gün o şəkili görəndə onu xatırlayacaqlar. Elə o cümlədən də torpaqlarımız uğrunda şəhid olan bütün şəhidləri yəqin ki, hep mənə elə gəlir, heç kimi yadından çıxmayacaq. Düzdür, onları geri qaytarmaq olmur, amma bu bulağın açılışı hər birimiz üçün yoldan keçən bir vətəndaşımız da bir hər biri oradan bir damcı su içib ona rəhmət oxuyacaq, dua eləyəcək. Görüşünə gəlmişəm. Qəlbinə su səpəcəm, gətir asılaq tutan, əllərini öpəcəm. O, ölümündən sonra Azərbaycan bayrağı ordeni, vətən uğrunda medalı, 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, Cəbrayıl azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə medalları ilə təltif olunub. Aysman Aslanova, Orxan Ağazadə, Tələsəhər.